Milletvekili Siyavuş Novruzov Yeni Azərbaycan Partiyası İcra Katibinin müavini vəzifəsindən istifa verib. O, partiyanın sədri İlham Əliyevə müraciət edərək onu partiyada tutduğu vəzifədən azad etmək barədə xahiş edib. Xatırladaq ki, bir neçə gün əvvəl COVID-19 pandemiyasının yayılması və əhalinin sağlamlığının qorunması məqsədilə Nazirlər Kabineti yanında operativ qərargahın tətbiq etdiyi karantin rejiminin tələblərini kobud surətdə pozduğuna görə Yeni Azərbaycan Partiyasının İcra Katibinin müavini Siyavuş Novruzova töhmət elan edilmişdi.